Böyük Britaniyanın baş naziri Boris Johnsonun bugün istifa verəcəyi gözlənilir. Kanal 13 xəbər verir ki, bu barədə Böyük Britaniyanın kütləvi informasiya vasitələrində məlumat yayılıb. Böyük Britaniyanın baş naziri Boris Johnsonun çətin durumda olduğu, partiya üzvlərinə yalan danışdığına görə ona təzyiqlərin artdığı bildirilir. Belə ki, mühafizəkarların parlamentdə 38 üzvü və onlarla hökumət işçisi istifa verdikdən sonra baş nazir Boris Johnsondan da istifa gözləntiləri artıb. Son sorğuda 69% respondentin ondan belə qərar gözləsə də, öz növbəsində Boris Johnson istifa verməyəcəyini bildirib. Yayılan digər məlumatlara görə isə mühafizəkarlar partiyasının deputatları gizli şəkildə Johnsonun yerinə namizəd olmaq üçün yarışırlar.